İran silahlarının imkanları son vaxtlar dünyanı maraqlandıran əsas məsələlərdəndir. Əvvəllər İran raketlərinin potensialı yüksək qiymətləndirilmirdi, lakin son illərdə bəzi yeniliklər var. İran raket silahlarının yaradılmasında əsasən Rusiya və Şimali Koreyadan qidalanır. 1993-cü ildə SSR-nin Luna M raket sistemi əsasında Zilzal, 1994-cü ildə Şimali Koreyanın Nodon komplekslərinin əsasında isə Şahab 3 ballistik raketləri hazırlanmağa başlamışdı. Ən çox maraq doğuran raketlərdən biri Fateh 110 kompleksidir. İranın Atomik Sənaye Təşkilatının istehsal etdiyi mobil, təkbirləli, qatı yanacaqlı və yaxın mənzilli raket yerüstü atıcı qurğudan quru hədəflərinə zərbə endirmək üçün nəzərdə tutulub. Yaxın mənzilli ballistik susatlar sinifinə daxil olan Fateh 110-un ən yeni versiyaları həm güclü, həm də qısa məsafələrdə kifayət qədər dəqiq hesab edilir. Son modifikasiyaları elektro-optik tuşlama sistemləri ilə də təsis olunur. Bu raketlər 2010-cu ildən sonra İranda bir neçə dəfə Böyük Peyğəmbər adlandırılan hərbi təlimlərdə və paradlarda ictimaiyyətə nümayiş etdirilib. İran raket kompleksini son texniki tələblərə uyğunlaşdırmaq üçün ən azı 10 il xərcləyib. Fateh 110 raketi İranın idarə olunmayan Zilzal 2 raketinin bazasında hazırlanıb. Əsas fərqi tuşlama sisteminin əlavə edilməsindən ibarətdir. Raketin ilkin uçuş məsafəsi 200 km olub. 2004-cü ilin sentyabrında ikinci nəsil Fateh 110 raketi 250 km qədər məsafəni qət edib. 2010-cu ildə təqdim edilən üçüncü nəsil 300 km qədər artırılmış uçuş məsafəsinə malik oldu. 2012-ci ilin 4-cü nəsil raketlərində dəqiqlik daha da artırıldı. İranın digər məşhur silahı olan Zülfüqar, mobil şassi üzərində yerləşdirilən bir pilləli və qatı yanacaqlı qısa mənzilli ballistik raketdir. O, 300 km-dən 700 km qədər məsafədəki hədəfləri vura bilir. Raket şiələrin imamı Əli ibn Əbu Talibin Zülfüqar qılıncının şərəfinə belə adlandırılır. Zülfüqar raketinin Fateh 110 ailəsinin bazasında hazırlandığı ehtimal olunur. Raket ilk dəfə 25 sentyabr 2016-cı ildə keçirilən hərbi parad zamanı nümayiş etdirilib. Bundan sonra İranın Müdafiə Naziri Hüseyn Dekkan raketin uçuş məsafəsinin 700 km olduğunu bəyan etmişdi. Bəzi versiyaları operatorlara raketləri idarə etməyə imkan verən elektron-optik tuşlama sistemləri ilə də təchiz oldu. 2019-cu ilin fevralında İran Zülfüqar raketinin 1000 km mənzilli Desful adlanan yeni və daha uzaq mənzilli versiyasını təqdim edib. İran mətbuatına etibar etsək, Zülfüqar raketinin hədəfdən yayılması 10 metrə yaxındır, ancaq bu təsdiqlənmiş məlumat deyil. Zülfüqar 500 kilogram ağırlığında döyüş başlığı daşıya bilir. Bundan əlavə, raketlərdə kaset başlıqlarının da quraşdırılması mümkündür. Hərbi əməliyyatlarda tətbiqinə gəlincə, İran 2017-ci il iyunun 8-də Tehranda törədilən terror aktına cavab olaraq Suriyanın Deir Ez-Zor bölgəsi istiqamətində IŞİD obyektlərinə 6 ədəd Zülfüqar raketi atmışdı. 2021-ci ildə Yəməndəki Ənsarullah adlı Husi üsyancı hərəkatı Səudiyyə Ərəbistanının Aramco neft şirkətinin obyektlərini həm Zülfüqar və Bədr ballistik raketləri, həm də pilotsuz uçan aparatlarla kütləvi hücumlara məruz qoymuşdular. Bəs bu raketlərin zəif tərəfləri nədir? Bu haqda növbəti videoda danışacağıq. Qaçırmamaq üçün kanalımıza abunə olun.